Salamlar. Bugün gördüğünüz gibi çok farklı bir mekandan sizi salamlıyoruz. Yine de istirahatlı gençleri göstermek için sizin karşınızdayız. Mag bugün sizi Hüner 10. Vətənpərvərlik Mahnıları Festivalından salamlayır ve demek istedim ki, bugün çok maraqlı ve heyecanlı olacak. Bəli, odur ki, maraqlı anları izlemek istəyirsinizsə, diqqətiniz bizdə olsun. Biz başladıq. Hörmətli tədbir iştirakçıları, hamınızı Hünər 10. Vətənpərvərlik Mahnıları Festivalının yekun konserti ve mükafatlandırma mərasimində salamlayır. Sadəcə 10. olan yubiley tədbirində bütün iştirakçılara uğurlar arzulayırıq. Hörmətli tədbir iştirakçıları, məlumat üçün bildiririk ki, festivalın seçim turunda münsiflər heyəti tərəfindən iştirakçıların çıxışları qiymətləndirilmiş, onlardan 10 nəfər fərqlənənlər seçilmişdi. İndi isə tədbirin məqsədi və əhəmiyyəti barədə söz demək üçün Azərbaycan Respublikası Gənclər və İdman Nazirinin müavini cənab İntiqam Babayevi səhnəyə dəvət edirik. Artıq sadəcə 10. festivalımız baş tutdu və mən düşünürəm ki, gözəl bir ənənə formalaşıb. Bizim kifayət qədər gözəl ölkəmizi, vətənimizi tərənnüm edən mahnılarımız var, əsərlər var. Onların daim səslənməsini təmin etmək, yeni nəsil gənclər arasında onlara olan o populyarlaşmasını təmin etmək, vətənimizə olan vətənpərvərlik tərbiyəsinin, vətənə olan sevginin məhz mədəniyyət vasitəsilə daha da gücləndirmək. Çünki heç kim üçün sirr deyil ki, ən gözəl təbliğat vasitəsi məhz mədəniyyət, incəsənət sahəsidir. Və hesab edirəm ki, hər bir gənc bu səhnəyə çıxdıqda və bu və digər mahnını səsləndirdikdə eyni zamanda həmin o vətənə olan məhəbbətini nümayiş etdirir. Mən bu festivalda iştirak edən hər bir gəncə uğurlar arzu edirəm və idmanda olduğu kimi qoy ən güclü qalib gəlsin və sizin hər birinizə uğurlar arzu edirəm. Diqqətinizə görə sağ olun. Çox sağ olun, İntiqam müəllim. Hörmətli tədbir iştirakçıları, indi isə səhnəni gənc ifaçılarımızın və tanınmış incəsənət ustalarının ixtiyarına buraxırıq. Beləliklə, Hünər 10. Vətənpərvərlik Mahnıları Festivalının seçim turunda fərqlənmiş və yekun mərhələyə vəsiqə qazanmış ilk iştirakçımızı dəvət edəcəm. Azərbaycan Milli Konservatoriyasının tələbəsi Orxan Hüseynli ifa etdiyi mahnı Vətən Yaxşıdır. Müşahidə edəcək İsmailov Zülfüqar, Toğrul Orucov. Sıradakı iştirakçımızı təqdim edirəm. Azərbaycan Milli Konservatoriyasının tələbəsi Azad Əkbərli ifa etdiyi mahnı Azərbaycan oxuyam. Müşahidə edirlər Nəcəf Novruzlu, Fərid Nəcəfov. Uzaq uzaq elərdə adım varım varım var, qassalara açılmayan şöhrətim var şarım var. Uzaq uzaq elərdə adım varım varım var, qassalara açılmayan şöhrətim var, şanım var. Qəhrəmanlar içində neçə qəhrəman var. Qəhrəmanlar içində neçə qəhrəman var. Savaşıram Babəkəm, nə biləm Koroğluyam. Azərbaycan
Azerbaycan'ım ya, Azerbaycan'ım. Yekun mərhələyə vəsiqə qazanmış növbəti iştirakçı isə Azərbaycan Milli Konservatoriyasının tələbəsi Zülfiyə Cəbrayılzadə. İfa edəcək Mehriban olaq. Müşayiət edirlər İsmail Zülfüqarov, Toğrul Orucov. Hər birimiz çox yaxşı bilirik ki, müsabiqə iştirakçıları yekun mərhələyə gərgin olaraq hazırlaşıblar və çıxış edərkən də qalib olmaq arzusu ilə öz ifalarını sərgiləyirlər. Layiq olan qazansın deyib, sıradakı iştirakçını təqdim etmək istəyirəm. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbəsi Əlfəddin Kərimov ifa etdiyi mahnı Qarabağ. Müşahid edirlər Zabil Camallı, Rəcəb Əhmədov. Sevgilim seyret han, burada geliş baharım. Sevgilim seyret han, burada geliş baharım. Gün atır kalbimizin en şirin arzularım. Gün atır kalbimizin en şirin arzularım. Anadır arzulara her zaman Qarabağ. Danışan dil dodağın her zaman Qarabağ. Qarabağ can Qarabağ. Sıradakı iştirakçı Odlar Yurdu Universitetinin tələbəsi Ənvər Məmməd Həsanovdur. İfa etdiyi mahnı Ey Vətən. Nəğmə dolu bir ürəyə torpağına baş əyərəm ey vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir, ey vətən, ey vətən. Dağlarına düşən şehdən, çöllərinə əsən mehdən. Ənvər və uğurlar. Hara getsəm səni tərənnüm edirəm, canım, gözüm Azərbaycanım. Ölkəmizi
Harda olmağına asla olmayaraq tərənnüm edən bütün gənclərimizə uğurlar arzulayırıq və demək istəyirik ki, sizinlə fəxr edirik. Növbəti yekun mərhələyə vəsiqə qazanmış iştirakçımızı dəvət etmək istəyirəm. Azərbaycan Dillər Universitetinin tələbəsi Nəzifə Quluzadə ifa edəcək Çırpınırdı Qara Dəniz. Çırpınırdı Çırpınırdın Qara Dəniz Baxıb Türkün bayrağına Ah ölmədən bir görsəydim Düşə bilsəm torpağına Ah ölmədən bir görsəydim Düşə Yekun mərhələyə vəsiqə qazanmış iştirakçımızı dəvət edəcəm. Azərbaycan Milli Konservatoriyasının tələbəsi Nigar Cəlilovadır. İfa edəcək Azərbaycan. Azərbaycan gözlərimin qarası Azərbaycan həyatımın mənası Nə deyim ki, layiq olsun qəsbinə Ey vətənim, anaların anası Azərbaycan anaların anası Bir ağaçsan mən də sənə budağam Bir budaqsan sənə yarpağam Bir nəğmə sən mən də hər an hər zaman O nəğməyə möhtac Vətənimizə, Azərbaycanımıza həsr olmuş bir-birindən dəyərli əsərlər, musiqilər səsləndirilir burada iştirakçılarımızın təqdimatında. Elə ona görə də mən çox vaxt itirmədən növbəti iştirakçını təqdim edib, onun da ifasını dinləmək istərdim. Azərbaycan Milli Konservatoriyasının tələbəsi Emin Zeynallı ifa edəcəyi mahnı Azərbaycan. Ömrüm günüm bağlı sənə Şan şöhrəti Azərbaycan Əzəl gündən anasan mənə Ey qüdrətli Azərbaycan Əzəl gündən oğlam sənə Ey qüdrətli Azərbaycan Müqəddəs daşın var, torpağın var Bizə candan da əzizdir Şan şöhrəti dünya gəzən Övladın var Azərbaycan Növbəti iştirakçımız şanslıdır, çünki onu heç intizarda saxlamaq fikrimiz yoxdur. Elə isə dəvət edək. Bu arada həyəcan daha da artır, çünki Demək olar ki, mükafatlandırma mərasiminə çox az bir vaxt qalıb. Elə isə qarşılayaq. Azərbaycan Milli Konservatoriyasının tələbəsi Talub İskəndərlidir. İfa edəcək
Anakür. Gülistan gül, sensen hayatım benim, derdim dermanım benim, mavi dastan gül. Sonuncu iştirakçımız Azərbaycan Milli Konservatoriyasının tələbəsi Orxan Cəlilovdur. İfa edəcəyi mahnı Azərbaycan. Məqamdır, çünki artıq festivalda iştirakçılar yekunlaşdı. İndi isə ən çətin və həyəcanlı gərgin məqam münsiflər seçim qarşısına da bəlkə də artıq qərarlarını veriblər, bilmək olmaz. Lakin biz verilən qərarları az sonra öyrənəcəyik, çünki iştirakçılarımıza dəstək olmaq istəyən gənc ifaçımız var. Elvin Abdullayevı dəvət edirik. Hər bir qarış torpağına canımız fəda olsun, gözəl güllərin çoxalıb Azərbaycan var olsun. Hər bir qarış torpağına canımız fəda olsun, gözəl günlərin çoxalıb Azərbaycan var olsun. Xəzinədir torpağım, odlar yurdumsa mənim, ucaldıqca qoyucasın çallı Azərbaycanım. Yallı gedək sevinək, ilhamlıdır sabah. Artıq nəticələr bəllidir. Həyəcanlı anlar yaxınlaşır. Ona görə də biz ilk olaraq münsiflər heyətinin üzvlərini səhnəyə dəvət etmək istəyərdik. Sizin alqışlarınızda Azərbaycan Respublikasının xalq artisti Mübariz Sağıyev. Xalq artisti bəstəkar Eldar Mansurov. Əməkdar incəsənət xadimi şair Baba Vəziroğlu. Hər il ənənəsinə sadiq olaraq, yəni bir müsabiqə, bu festival keçirilir. Gündən günə hər il yeni səslər, yeni istedadlar kəşf eləyirik.
sənət aləmimizin bütün sahələrini əhatə edən gənclər vardı bu festivalda. Həm xanəndə aləmin iştirakçıları var idi. Estrada səhnəsində müəyyən qədər fəaliyyəti olan gənclər və eyni vaxtda da akademik vokal. Birdən qalır təbrik eləmək var. Təşəkkür edirəm Bariz müəllim. Biz isə davam edirik və hazırda fərqlənən iştirakçıların adlarını təqdim eləmək istəyirik ki, onlar da gəlsinlər, müsiflər heyətinin üzvləri tərəfindən öz mükafatlarını alsınlar. Nəzifə Quluzadəni səhnəyə dəvət edirik. Ənvər Məmməd Həsənov. Əlfəddin Kərimov. Talib İskəndərli. Yar Cəlilova. Orxan Hüseynli. Azad Əkbərini dəvət etmək istəyirəm. Təbrik edirik hər birinizi. Uğurlarınız bol olsun. Bugün tədbirimizə çox özəl ifaçı qonağımız təşrif buyurub. Mən istəyərdim ki, hazırda onu təqdim edim. Qarşılayaq Azərbaycan Respublikasının xalq artisti Bilal Əliyev. Ey müdrüküm, ey aqilim, ağsaqqalım atam mənim. Elə belə gəlməmişəm, elə belə gəlməmişəm. Göylərdən göndərirəm, qüvvəm mənim, gücüm mənim. Ey göylərdən göndərirəm, qüvvəm mənim, gücüm mənim. İdrakına, kamalına, ulu tanrı dili deyib, sığal sifay tellərinə, Allahımın əli deyib, ayaqlarının altında əziləcək xəyanətlər, sən adi bir bəşər deyil, bir adım var hökər bəşər. Mükafatlandırma mərasimini açıq elan edirik. Üçüncü yeri mükafatlandırmaq üçün səhnəyə dəvət edirik millət vəkili Şahin İsmailovu. Buyurun. Və üçüncü yerin sahibini Fariz sizə təqdim edəcək. Azərbaycan Milli Konservatoriyasının tələbəsi Emin Zeynallı. İstəyirəm ki, mükafatları təqdim etmək üçün millət vəkili Sevinç Hüseynovanı səhnəyə dəvət edim. Zülfiyə və Orxan hazırda necə həyəcanlıdırlar? Yaxşı, sizi heç intizarda saxlamaq fikrim yoxdur. Azərbaycan Milli Konservatoriyasının tələbəsi Zülfiyə Cəbrayılzadəni səhnəyə dəvət edirik. Mükafatlandırmaq üçün Gənclər və İdman Nazirinin müavini Cənab İntiqam Babayevi səhnəyə dəvət edirik. Buyurun İntiqam müəllim və Orxan. Bakı Musiqi Akademiyasının tələbəsi Orxan Cəlilov bugünkü yarışmanın qalibidir. Təbrik edirik. İştirakınıza görə hər birinizə təşəkkür edirik. Arzu edirik ki, bu kimi festivallar Azərbaycanın dilbər gürşəsi olan Qarabağda keçirək. Dostlar, beləliklə bugünkü efrimizi də yekunlaşdırdıq və buradan da çox istedadlı gənclər tanıdıq. Qalibi isə tezliklə MAQ-da görəcəksiniz. Bugün isə bu qədər, hələlik.